Bakıda ağır yol qəzası baş verib. Hadisə zamanı qəzaya uğrayan avtomobildə hərbiçilərin olduğu bildirilir. Bu barədə daha ətraflı birazdan təqdim edəcəyimiz xəbərdə. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin saat 15-ə olan buraxılışını təqdim edirik. Studiyada Bəhsli Qasımovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Bir qrup gəncə prezident mükafatı veriləcək. Dövlət başçısı sərəncam imzaladı. Aşpa bugün aşpaz funksiyasını yerinə yetirir. Deputat beynəlxalq təşkilatı ədalətsizliyinə görə sərt tənqid etdi. Ermənistan KTMT-dən çıxır. Rusiya Xarici İşlər Nazirliyinin təşkilatdakı nümayəndəsi məsələyə aydınlıq gətirdi. İndi isə daha ətraflı. Prezident İlham Əliyev 2024-cü il gənclər üçün prezident mükafatlarının verilməsi haqqında sərəncam imzalayıb. Sənədə əsasən elm, təhsil, mədəniyyət, gənclər siyasəti və gənclərlə iş, ictimai və sosial yönümlü fəaliyyət, innovasiya və sahibkarlıq sahələrində xüsusi fərqlənən şəxslərə 2024-cü il gənclər üçün prezident mükafatları veriləcək. Xəbər verdiyimiz kimi Milli Məclisin yaz sessiyası çərçivəsində ilk plenar iclası keçirilib. Çıxış edən deputat Elşan Musayev aşpanı ədalətsiz qərarına görə tənqid edib. Onun sözlərinə görə sözü gedən təşkilat hazırda xaotik durumdadır və idarə olunur. Aşpa bugün olduqca xaotik durumdadır. O idarə etmir, idarə olunur. Kənardan, Yeliseydən mi, Ağ Evdən mi, Hardan mı? Bunu belə müəyyənləşdirmək bugün olduqca qəlizdir. Aşpa bugün bayaq da burada adı çəkilən Mark Şılabi kimi deputatların timsalında və təbii ki, bəzi istisnalarla riyakarlar klubuna çevrilib. Və bu klubun öz dress kodu var, öz yazılmamış qaydaları var və bugün özünə hörmət edən dövlətlərin artıq qəbul etmədiyi və bilmədiyi mühiti var. Nimdaş aurası var, çəkilməz qoxusu var. Aşpa bugün aşpaz funksiyasını yerinə yetirir. Və o aşpazların qazanında ədalətdən başqa hər şey qaynayır. Hə, sual oluna bilər ki, bəs 23 ildir niyə bizə lazım idi bu təşkilat? Biz həmin 23 ildə heç vaxt bu məkandan ədalət platforması kimi istifadə etməmişik. Çünki orada ədalət yoxdur. Biz oradan yalnız meydan platforması kimi istifadə eləmişik. Sözümüzü demək üçün, bəzən müdafiə olunmaq üçün, Azərbaycanın haqqını, həqiqətlərini dünyaya, Avropa ailəsinə çatdırmaq üçün. Hətta bir fikir də irəli sürülür ki, yəqin Qərb və ya Amerika Avropa üzərindən bizə təsir eləmək istəyir, seçim məcburiyyəti yaratmaq istəyir. 100 dəfə demişik, bu da 101-ci olsun. Bizimlə heç kim diktatörlə danışa bilməz. Bizimlə heç kim hədə jargonu ilə davrana bilməz. Bizim siyasətimizi özümüzdən başqa heç kim müəyyənləşdirə bilməz. Biz müstəqil siyasət yürüdürük. Biz özümüzdən yanayıq. Biz milli siyasət yürüdürük. Və deyim ki, elə bu milli olmağımızın da, zəfərimizin də, qələbəmizin də, suverenliyimizi bərpa eləməyimizin də bugün bədəlini ödəyirik. Və o milliliyə bundan sonra kimsə kölgə salmaq istəsə, nəinki cavabı, elə birbaşa sözün əsl mənasında ağzının payı veriləcək. Üzərimizə dil uzadanların dili isə elə uzandığı yerdən də kəsiləcək. Buna heç kimi şübhəsi olmasın. Çıxış edən Agil Abbasov isə bildirib ki, bizi sanksiya ilə hədələsələr də qorxmaq lazım deyil, çünki biz 30 illik sanksiya altındayıq. İrana sanksiya tətbiq edirlər, İran artıq hər şeyini özü istehsal edir. Amma biz sanksiya tətbiq etsək, çöldə qalacaqlar, deyə deputat bildirib. Deməli, bizi sanksiya ilə hədələyirlər. Əvvəla, sanksiyadan heç vaxt qorxmaq lazım deyil, onun da 30 il sanksiyada olmuş. Hədələyirlər. Əslində, Konfutsi deyir müharibə insanların qırğını, amma dövlətlərin inkişafı deməkdir. Ölkələrin inkişafı deməkdir. Çünki insanlar daha ağlı düşünməyə məcbur olurlar. İrana sanksiya tətbiq ediblər, 40 ildir. İran ən uzaq vuran ballistik raketlərini də düzəldib və sualtı qayıqlarında hələ və nə bilim o təyyarə daşıyan gəmilərində. Yəni sanksiya ilə bizi qorxutmaq lazım. Necə sanksiya tətbiq eləsələr də biz müdafiə sənayesini hazırlayıb yaratdım. Amma biz sanksiya tətbiq eləsək, çöldə qalanlar.
Yani Fransa'nın gerek ki 32 ne kadar atom elektrik stansiyası var. Hamısı tabii ki uranla işliyorlar. Rusya vurdu Fransa'nı, Afrika'dan çıkarttı. Şimdi onun yegane ümit yeri kalıp Kazakistan. Ve hamı da bilir, demeli atom uranı teyyarıyla taşıma olmaz. Ya gemiyle ya ne bileyim katarla taşıyabilirler. Rusya, Kazakistan'dan da iki yol var Fransa'ya. Biri Rusya'dandı, Allah'a şu yol bağlıdı. Bir de Azerbaycan'dandı, bizden geçir. Bir sanksiyon tetbik edilecek, gören ne olacak Fransa'nın? Tersi Fransa'nın yok, Almanya'da ışığı, enerjini Fransa'dan alır. Ona göre böyle şeylerden korkmak, çekinmek lazım değil. İt ver, kervan keser, koyulsunlar. Rusiya Xarici İşlər Nazirliyinin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatındakı nümayəndəsi Ermənistanın təşkilatdan çıxması ilə bağlı məsələyə aydınlıq gətirib. Onun sözlərinə görə bu məsələ gündəmdə deyil. Viktor Vasilyev İrəvanın təşkilatın tədbirlərində iştirak etməməsi ilə bağlı sualı da cavablandırıb. Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxması məsələsi bugün gündəmdə deyil. Bunu Rusiya Xarici İşlər Nazirliyinin KTMT-dəki nümayəndəsi Viktor Vasilyev deyib. Onun sözlərinə görə, bugün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının diqqəti kollektiv təhlükəsizlik şurasının 2023-cü ilin noyabrında keçirilən qərarlarının icrasına yönəlib və blokun bütün ölkələri bu işdə iştirak edir. İrəvanın təşkilatın tədbirlərində iştirak etməməsi ilə bağlı sualı cavablandıran diplomat qeyd edib ki, bu təzyiq altında olsa da Ermənistan rəhbərliyinin seçimidir. Bir çox cəhətdən bu vəziyyət həm qərblilərin təzyiqinin, həm də Ermənistan rəhbərliyinin emosiyalarının nəticəsidir deyə o qeyd edib. Vasilyev ağlın səsinin gec-tez emosiyalardan üstün olacağına ümid etdiyini vurğulayıb. Bildirib ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə hərbi texniki sahədə əməkdaşlıq olmadan Ermənistanın təhlükəsizliyi mümkün görünmür. Rusiyanın Belqrad vilayətində İl-76 hərbi nəqliyyat təyyarəsi Amerika Birləşmiş Ştatlarının Patriot Zenit raket kompleksinin raketi ilə vurulub. Rusiya İstintaq Komitəsi Ukraynalı hərbi əsirləri daşıyan İl-76-nın Patriot sistemində buraxılan raketlə vurulduğunu təsdiqləyib. Xatırladaq ki, yanvarın 24-də baş verən hadisə zamanı 74 nəfər həlak olub. Amerika Birləşmiş Ştatları Dövlət Departamenti İsrail-Fələstin münaqişəsinin həlli ilə bağlı konkret tədbirlərlə bağlı məsləhətləşmələr aparır. Bunu Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Matthew Miller deyib. Onun sözlərinə görə Dövlət Departamenti və bölgədəki tərəfdaşları münaqişənin iki dövlət prinsipi əsasında həllinin tərəfdarıdır. Amerika Birləşmiş Ştatları Dövlət Departamenti bölgədəki tərəfdaşları ilə İsrail-Fələstin münaqişəsinin iki dövlət prinsipi əsasında həllini həyata keçirmək üçün tələb olunan konkret tədbirlərlə bağlı məsləhətləşmələr aparır. Bunu jurnalistlər üçün keçirdiyi brifinqdə Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Matthew Miller deyib. Biz müstəqil Fələstin dövlətinin yaradılmasının tərəfdarı olduğumuzu açıq şəkildə bəyan etmişik. Bu məqsədə nail olmaq üçün gördüyümüz işləri şərh etməyəcəm. Lakin qeyd edim ki, buna nail olmağın bir çox yolu və müxtəlif ardıcıllıqla həyata keçirilməli olan tədbirlər var. Və biz geniş seçimlərə baxırıq. Biz onları regiondakı tərəfdaşlarla, eləcə də Amerika Birləşmiş Ştatları hökumətindəki tərəfdaşlarla müzakirə edirik. Lakin kursda heç bir dəyişiklik olmayıb. Dövlət rəsmisi bildirib. Meta korporasiyasının rəhbəri Mark Zuckerberg sosial şəbəkələrin zərərli təsirlərindən əziyyət çəkən uşaqların ailələrindən üzr istəyib. Korporasiya rəhbəri qeyd edib ki, uşaqlara mümkün zərərin azaldılması üçün lazım olan hər şey ediləcək. Meta korporasiyasının rəhbəri Mark Zuckerberg sosial şəbəkələrin zərərli təsirlərindən əziyyət çəkən uşaqların ailələrindən üzr istəməyə məcbur olub. Bununla bağlı canlı yayım Amerika Birləşmiş Ştatları Senatının rəsmi saytında təqdim olunub. Bugün qurbanların ailələri bura toplaşıblar. Onlardan üzr istəmisiniz? Bunu indi etmək istərdinizmi? Onlar buradadılar. Milli televiziya bunu yayımlayır. Qurbanlardan üzr istəmək istərdinizmi? Deyə senator Josh Hawley Zuckerberg-dən soruşub. Bu sözlərdən sonra Zuckerberg üzünü valideynlərə tərəf çevirərək üzr istəyib. Yayım zamanı ailələrin çoxunun əllərində uşaqlarının şəkilləri olub. Hamınızın başına gələnlərə görə məyusam. Heç kim sizin ailələrinizin başına gələnləri yaşamalı deyil, Zuckerberg bildirib.
Korporasiya rəhbəri qeyd edib ki, uşaqlara mümkün zərərin azaldılması üçün lazım olan hər şey ediləcək. Bakının Suraxanı rayonunda hərbiçilərin olduğu minik avtomobili qəzaya uğrayıb. Bildirilib ki, hadisə Yeni Suraxanı qəsəbəsində qeydə alınıb. Qəza zamanı maşın işıq dirəyinə çırpılıb. Nəticədə biri ağır olmaqla iki nəfər xəsarət alıb. Sosial şəbəkələrdə çəkdiyi videolarla narazılıq yaradan Əli Afiyyətdin Cəlilovla bağlı Daxili İşlər Nazirliyi yeni məlumat yayıb. Bildirilib ki, yeniyetmə psixiatriya xəstəxanasında məcburi müalicədədir. Görüntüləri yayılan yeniyetmə sağlamlığında olan psixoloji problemləri ilə bağlı müvafiq psixiatriya xəstəxanasında məcburi müalicədədir. Yeniyetmə ilə bağlı görüntülərin təkrar paylaşılarak tirajlanması çaşqınlıq yaradır. Qeyd olunanları nəzərə alaraq diqqətə çatdırırıq ki, onunla bağlı qanunla müəyyən olunan bütün tədbirlər icra olunur. Xəbər verdiyimiz kimi Lerikdə yerləşən Təbəssüm istirahət mərkəzində güclü yanğın olub. Hadisə nəticəsində mərkəzdə yerləşən 5 qonaq evinin tamamilə yandığı bildirilir. Fövqəladə Hallar Nazirliyi yanğınla bağlı məlumat yayıb. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Lerik rayonunun Sivəkaran kəndində istirahət mərkəzinin ərazisində yanğın baş verməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunub. Əməliyyat şəraitinə uyğun olaraq həyata keçirilmiş zəruri və təxirəsalınmaz tədbirlər sayəsində yanğın ətraf ərazilərə yayılmasına imkan verilmədən söndürülüb. Yanğın nəticəsində hər birinin sahəsi 144 kvadrat metr olan 2 ədəd 2 mərtəbəli yeməkxana binasının yanar konstruksiyaları, yaxınlıqda bir-birinə bitişik ümumi sahəsi 120 kvadrat metr olan 3 ədəd katecdən sahəsi 34 kvadrat metr olan bir katecin yanan konstruksiyaları və digər 2 katecin dam örtüyü yanıb. Hadisə yerində xəsarət alan olmayıb. Katecilərin qalan hissəsi və meşə zolağı yanğından mühafizə olunub. Rayon mərkəzindən cəmi 20 kilometr aralıda yerləşsə də, Zaqatalanın Yolayrıç kəndinin yolları heç vaxt asfalt üzü görməyib. Sakinlər deyir ki, yağış yağında vəziyyət daha da dözülməz olur. Dəfələrlə aidiyyatı qurumlara edilən müraciətlər isə hələ də nəticəsiz qalıb. Belə şey olmaz axı. Biz hər bir qurumlara getirib bizə baxan yoxdur. Bizə səs verən yoxdur. Biz kimə müraciət edirik? Bura Zaqatala'dan 20 kilometr məsafədə yerləşən Yolayrıç kəndidir. 1500 nəfər sakin olan bu kəndin yolları heç vaxt asfalt üzü görmür. Kəndimizin haradasa 7 kilometrə yaxın yol uzanır, dairəvi yoldur. Bizim texnikamız bu yol nəticəsində sıradan çıxır, ehtiyat hissələrini dəyişməli, tez-tez dəyişməli oluruq. Bu palçıqlı yolundan uşağı evə gələndə tanımaz hala düşür. Mən xahiş edərdim ki, adiyyatı qurumlardan bizim müraciətimizdən əlaqədar gəlib bizə vədlər verməklə deyil. Vədlər bizim yollarımızı düzəltmir. Üst başınıza bax, biz hələ ki yaşlı insanlarıq. Gör bizim uşaqlar nə qədər əziyyət çəkir. Bizim sahəmiz batır, bizim yollarımız batır. Bizə bir əlacı tapsın, bizə bir kömək alsınlar. Çox çətinlikdir. Mənim 60 yaşım var, mən bunu görməmişəm. Mənim atam 83 yaşında əlamətə gedir, o da görmüşdü. Adətli qurumlarla həmişə burada müraciətimiz olub ki, bu yollar, bizim problemimiz bu yollarla bağlıdır. Bizim kəndimizdə iki növbəli məktəbdir. Saat 6-da bizim uşaqlarımız axşam bu yolların evə gəlirlər, axşamüstü. Uşaq bilmək olmur ki, uşaq haradan gəlib. Elə bil, firmadan gəlibdir. Bu daş da, bu qum da, bu şeylər də cəmaat öz şotundan olubdur. Çəkirlər burada. Yəni, bizə heç bir köməklik göstərmir burada. Kənd yolunun nə zaman abadlaşdırılacağına gəlincə... Qeyd edeyim ki, kəndlərarası avtomobil yollarının yenidən qurulması regionların sosial-iqtisadi inkişaf dövlət proqramı çərçivəsində öz həllini tapır və bu proqram çərçivəsində son illər ərzində Zaqatalada mühüm yol infrastruktur layihələrinin icrası həyata keçirilib. O cümlədən də qeyd olunan Yolayrıç kəndinin də daxil olmaqla ümumilikdə 66 kilometr uzunluğunda
23 kəndi, 23 yaşayış məntəqəsini əhatə edən yolların yenidən qurulması regionların sosial-iqtisadi inkişafı dövlət proqramına salınıb. Mərhələli şəkildə bu işlər həyata keçiriləcək. Maliyyə vəsaiti ayrıldıqca ümumilikdə proqram əsasında yolların yenidən qurulması 45 min əhalinin rahat gediş-gəlişini təmin edəcək. Belə hörmətli tamaşaçılar, bu sahada çatdıracaqlarımız bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekom və Citynetdə 10-cu, Connectivdə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Növbəti xəbərdə görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.